Bu gündən məktəbə hazırlıq qrupları və ibtidai siniflər üçün 5 günlük yay tətilı başlayıb. Tətil mayın 5-inədək davam edəcək. Tətildən sonrakı ilk dərs günü mayın 6-sındadır. Qeyd edək ki, 2021-2022-ci tədris ilində ibtidai siniflər üçün isə 5 günlük əlavə yaz tətilı müəyyən olunub. Xatırladaq ki, pandemiya səbəbindən məktəblərdə tədris gec başladığından şagirdlərin payız və qış tətilı ləğv edilmişdi. Ona görə də payız tətilı günlərindən 16-19 noyabr, qış tətilı günlərindən 27-28 və 31 yanvar tarixləri dərs günləri idi.